Son zamanlar erməni hərbi qüvvələrinin sərhədyanı ərazilərdə tez-tez ateşkəsi pozması fikirlərdə yenidən müharibə ola bilərmi sualını yaradır. Məhz bu mövzuda Kanal 13 olaraq Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Əgər yenidən müharibə başlasa, döyüşlərdə könüllü iştirak edərdinizmi? Bəli, niyə etmiş, bizim borcumuzdur. Azərbaycan gəncliyi yenidən müharibə yollanandır. Təbii ki, məncə, yəni ölkənin gənclərinin əksər hissəsi vətənpərvərdir. Yəni, hamımız bu ruhda, milli ruhda böyümüşük. Ona görə də heç bir şübhəm yoxdur bu barədə ki, Azərbaycan gəncləri yenidən müharibəyə yollanar. Lakin, yəni, ola bilsin ki, yenidən müharibə olma ehtimalı ölkənin iqtisadiyyatı baxımından çox əlverişsiz olar. Çünki biz yeni müharibədən çıxmış dövləti, yəni bu heç xoşa gələn hal olmaz. Amma gənclərin şəxsi fikrinə əsaslansaq, gənclər yenə hər zaman olduğu kimi vətənin keşiyində duranlar, vətəni qorumaq üçün əllərindən gələn edənlər. Əlbəttə ki, yəni ki, biz indi nə də olsa öz vətənimizdir, bıraxmayacaq bu kimi səhəlinə. Oğlum əsgəri qeyb gəlib, heç söz yox, amma daha ikinci dəvə əsgər gedmək. Göndərək. Çağırsalar göndərərik, problem vətən borcu. Allah eləsin olmasın, amma yenə də olmuş olsa əgər, niyə gedməsin? Hamının borcu. Gedərəm, hamının borcu. Mən hesab edirəm ki, ikinci dəfə əgər yenidən müharibə başlayarsa, bundan öncəki müharibədə iştirak edən cavanlar artıq ora getməyəcək. Çünki çox sayda narazılıqlar gördüyü və eşitdiyi onların tərəfindən. Amma mənim kimi insanlar qaldı hansı ki, müharibədə hələ iştirak etmək qismət olmadı. Yəni, mən şəxsən hazıram yenidən, əgər başlayarsa, məni cəlb eləyərlərsə, gedəcəm. Əlbəttə ki, gedərik. Yəni, biz hər zaman torpağımızı qorumağa hazırıq da, yəni, nə olur olsun, biz həmişə müharibəyə hazırıq, torpağımızı qorumağa hazırıq. Yəni, yetmir, yerindən orta gedər. Nə qədər olsa bizim vətənilər, vətən uğrunda hər zaman ölümə hazır gedər. Yəni, yetmir. Müharibəyə mən kimlikdən gedəm, mən köy yazmışam. Köy yazmışam müharibəyəm. Gələn doza gedirəm, gələn müharibəyəm, problemim yoxdur. Mən bitməliyəm də müharibəyəm, demək bizə borcumuzdur. Əgər döyüşlər yenidən başlayarsa gedərsiniz mi? Bəli, gedərəm. Özümüz də gedərik, övladımız da. Əlbəttə gedər, torpaq uğrunda əlbəttə gənclərimiz, biz qorunmalıyıq da biz torpaqlarımızı, bizdən başqa kim qorunmalıdır ki biz gənclər? Əlbəttə canla başla gedirik, o nə deməkdir? Əlbəttə qədər. Zaten statistikada göstərdik ki, 86% Azərbaycan gənci müharibəyə tam olaraq hazırdır. Vətənin qorunması üçün hər an əldə silah yeyib vətənimizi qorumalıyıq. Bu bizim vətəndaş borcudur. Yəni, bölgədə yaşayırıqsa, yəni, müddət ki, onu qorumalıyıq. Müharibə başlansa, yenidən müharibəyə yox getmərəm. Çünki gedənlərə yəni qoyulan hörməti gördük də, qazilərə qoyulan hörməti, əlillərə qoyulan hörməti gördük. Ona görə şəxsən mən iştirak eləmək istəmərəm yəni. Bu hörmətsizliklərə görə iştirak eləmək istəmərəm. Yəni, onlar yəni əl üstündə, göz üstündə saxlanılmalı idi daha yəni. Bu qədər hörmətsizlik, nə bilim, birini göstərirlər, gözü yoxdur. Qardaşın Allah kömək olsun. Yəni, barmağı gözünə girir da, yəni gözü yoxdur. O adama durub üçüncü dərəcəli əlillik verirlər. Birinin nəm ayağın yarısı yoxdur, üçüncü dərəcəli əlillik verir ki, sən ayağın tam olmasın. Yəni, bu ədalətsizliklərə görə mən, yəni yox, iştirak eləmək istəmərəm. Əlbəttə gedərik. Kiminizə səslənir? Hər bir nəfər kimi də gedərik, borcumuzu getməliyik. Yəni, hər bir Azərbaycan gəlmiş kimi bizim borcumuzu getməliyik. We'll be right back.